Salam, kanalıma xoş gəlmisiniz. Kanala aboney olub bəyənməyi unutmayın. Həmçinin fikirləriniz bizim üçün çox əhəmilidir. Coach. Bu gün başqaları ilə ünsiyyət qurmaq sizin üçün xüsusilə asan olacaq. Birgə hərəkətlər barədə razılığa gəlməyimizə əvvəllər nəyin mane olduğu aydınlaşacaq və hamının bəyənəcəyi həll yolları tapılacaq. Xüsusilə cazibədar olacaqsınız. Çoxları sizi daha yaxından tanımaq və dostluq etmək istəyəcək. Yaxınlarınıza dəstək olmaq, son vaxtlar çoxlu münaqişələr gətirən ailə problemləri ilə məşğul olmaq fürsətini əldən verməyəcəksiniz. Axşam məmnun etmək istədiyiniz insanla görüş üçün əlverişli zamandır. Düzgün təəssürat yaratmaq asan olacaq. Məhsuldar gündür. Əlinizə aldığınız yeni işi uğurla başa vura biləcəksiniz. Ətrafdakıların üzərlərinə düşən işi növbəsindən heç də həmişə gələ bilməmələri sizi əsəbiləşdirəcək. Ansag humor sizin negatif hallardan çıxmağa kömək olacaq. Buğa. Bu gün bir çox faydalı işlərlə məşğul olmaq üçün vaxtınız olacaq. Xırda şeylərə vaxt itirmək istəmirsiniz, dərhal ən vacib olan işdən başlayacaq və istədiyiniz nəticəni tez əldə edəcəksiniz. Sevdikləriniz hər şeydə sizə dəstək olacaq, bu sizi ruhlandıracaq. Səyahətlər çox yaxşı nəticələnəcək. Yolda sizdə güclü təsirat yaradacaq xoş tanışlıqlar və görüşlər mümkündür. Sizi çox sevindirəcək sürprizlər və hədiyyələr ola bilər. İşdə i̇şte uğur qazanacağınız gözlənilir. Ehtimal ki, yəhəmək haqqınız artırılacaq ya da vəzifəniz yüksələcək. İstənilən sənədlərin imzalanması üçün münasib gündür. Siz həm şəkindən daha tez yorulacaqsınız. Bu özünü günün ortalarında bürözə verəcək. Əkizlər Günün başlanğıcı çox gərgin ola bilər. Bəzi gözlənilməz hadisələr sizi çaşdıra bilər. Planlarınızı dəyişməli, köhnə planları bir kənara atmalı və tamamilə yeni bir işə başlamalısınız. Əvvəlcə xoşunuza gəlməyəcək, sonra vəziyyətdən necə faydalanacağınızı anlayacaqsınız. Günün ikinci yarısı xoş xəbərlərlə sevindirəcək. Çox ki, mən ki, dostlarınızdan biri yaxşı xəbərlər gətirəcək. Dostlarınız və özünüz üçün əziz olan digər insanları görmək fürsəti yaranacaq. Birlikdə əla vaxt keçirəcəksiniz. Ehtimal ki, əhəmiyyətli miqdarda gəliriniz olacaq. Bu gün hansısa layihəyə pul yatırsanız, xeyrini görəcəksiniz. Fəaliyyət dairənizi genişləndirmək imkanı olacaq. Cəlbedicilik qabiliyyətiniz əks cinsin nümayəndələrinin sizə qarşı biqanə qalmaməyə vadar edəcək. Fərçəng. Bu gün çox şey etməyə vaxtınız olacaq. Boş yerə vaxt itirmək istəməyəcəksiniz və günə ən vacib işlərlə başlayacaqsınız. Uzun müddətdir tamamlaya bilmədiyiniz işlərin öhdəsindən gələ biləcəksiniz. Ola bilər ki, gözləmədiyiniz insanlar bu işdə kömək etsinlər. Günün ikinci yarısı ünsiyyət üçün xüsusi ilə əlverişli olacaq. Köhnə tanışlarla ünsiyyət qurmaq nəzərə çarpan dərəcədə asanlaşacaq. Bəzi insanlar əvvəllər hər hansı bir xırdalıq üstündə mübahisə etdikləri insanlarla barışa bilərlər. Tezliklə sizin üçün çox vacib olacaq romantik bir əlaqənin başlaması mümkündür. Şir gün xüsusi məhsuldar olmayacaq, amma xoş keçəcək. Son zamanlar kifayət qədər insiyyət qurmadığınız insanları görmək fürsəti yaranacaq. Son vaxtlar kifayət qədər gərgin inkişaf edən münasibətlər də yaxşılaşacaq. Həm köhnə, həm də yeni tanışlarla daha yaxşı başa düşəcəksiniz. Kin ortadan sonra bəzi xırda anlaşılmazlıqlar, uğursuz təsadüflər ola bilər. Bu zaman üçün xüsusi bir şey planlaşdırmamaq daha yaxşıdır. Rahatlanın, xoş və maraqlı bir şey edin. Əhvalınız dərhal yaxşılaşacaq. Qız. Çox yaxşı bir başlanğıc olacaq. Mürəkkəb işlərə uyğundur. Hər kəsi uzun müddətdir çaşdıran məsələləri həll etmək imkanı yaranacaq kiçik hədiyyələrin, o cümlədən gözlənilməz mənbələrdən maliyyə vəsaitlərinin daxil olması istisna edilmir. Gün ortadan sonra biraz dincəlmək, özünüzlə tək qalmaq istəyəcəksiniz. Bu dövr sizdən çox səy tələb etməyən bəzi sakit fəaliyyətlər üçün münasibdir. Maliyyə məsələlərini həll etmək arzuolunmazdır. Səf etmək nə isə gözdən qaçırmaq riski var. Alış-veriş etməzdən əvvəl güvəndiyiniz biri ilə çəsləhətləşin. Günün birinci yarısı sakit keçəcək. Qabaqcadan qurduğunuz plan əsasında hərəkət edə biləcəksiniz. Günorta vaxtları mütəbər şəxslərdən biri ilə görüşünüz olacaq. O sizə dəyəq duracağını vəd edəcək. Günün ikinci yarısında yaşlı qohumlarlağanızda gərginlik yaşanacaq. Tərəzi. Ünsiyyət baxımından çətin gündür. Başqalarının nə istədikləri həmişə aydın olmayacaq və niyə belə hərəkət etdiyinizi başa düşməyəcəklər. Dost münasibət saxlamağa və təxribatlara uymayın. Beləliklə, nəinki münaqişələrdən qaça, həm də əvvəllər ortaq dil tapmadığınız insanlarla münasibət qura bilərsiniz. Müsbət tendensiyaların təsiri zaman keçdikcə artacaq. Günün ikinci yarısı xoş sürprizlərlə sevindirəcək və xoş xəbərlər gətirəcək. Ola bilsin ki, gələcək üçün planlarınız barədə qərar verməyə kömək edən məlumat alacaqsınız. Bu gün sevdiklərinizə yaxşı münasibət bəsləyəcəksiniz. Gün yaxınlarınızın qayğısına qalmaq baxımından əlverişlidir. Günün ortalarında hökumət orqanlarının nümayəndələri ilə əlaqədə olacaqsınız. Axşam əhvalınızın pırlanacağı bildirilir. Əqrəb ünsiyyət üçün əlverişli gündür. Yaxınlarınızla son vaxtlar çox mübahisəyə səbəb olan məsələləri sakit və konstruktiv şəkildə müzakirə edə biləcəksiniz. Mübahisə etdiyiniz insanla barışmağınız da mümkündür. Sizin üçün çətin, lakin vacib bir münasibətdə yaxşılığa doğru dəyişiklik mümkündür. İntuisiyanız başqalarının nə gözlədiyinə və nədən narahat olduqlarını anlamağa kömək edəcək. Təhsil və işlə bağlı yaxşı fikirlər ola bilər. Günün ikinci yarısında köhnə tanışlardan alacağınız əla xəbərə görə yaxın gələcəyə dair planlarınızın dəyişməsi mümkündür. Bu gün sizin istedadınız və ya həssə bacarığınız diqqət çəkəcək. Kifayət qədər maraqlı tanışlarınız peyda olacaq. Romantik münasibətiniz harmoniyal inkişaf edəcək. Sevdiyiniz adama qarşı səmimi olmağınız məsləhətdir. Ox atan. Səhər həyatın yaxşılaşdığını hiss edəcəksiniz və yanılmayacaqsınız. Ulduzlar sizin tərəfinizdə olacaq və onların dəstəyi sayəsində siz həm tamamilə yeni, həm də artıq bildiyiniz işlərdə uğur qazanacaqsınız. Xırda şeylərə vaxt itirməməyə çalışın. Diqqətinizi vacib bir işə yönəltmək daha yaxşıdır. Gün ortadan sonra özünüzü yorğun hiss edə bilərsiniz. Özünüzdən qeyri-mümkün olanı tələb etməyin. İstirahət edin, gücünüzü bərpa edin. Tezliklə özünüzü daha yaxşı hiss edəcəksiniz. Axşam ən yaxın insanlarla ünsiyyət üçün əlverişli zaman olacaq. Çox yaxşı anlaşacaqsınız. Çox şey haqqında danışa biləcəksiniz. İşgüzar münasibətlər baxımından məhsuldar gün deyil. Əgər təyin etdiyiniz görüşü təxirə sala bilmirsinizsə, onda bu gün danışığınıza xüsusi diqqət yetirin. Yaxşı olar ki, daxili sakitliyinizi qoruyasınız. Əks halda münaqişədən qaça bilməyəcəksiniz. Oğlaq. Gün yeni tanışlıqlar üçün münasibdir. Bu gün xüsusilə cazibədar olacaqsınız, çoxları dostluq etmək istəyəcək. Çox düşünmədən razılaşacağınız gözlənilməz, lakin çox cəlbedici təkliflər mümkündür. Romantik görüşlər yaxşı keçəcək, aşiqləri xoş sürprizlər gözləyir. Alış-veriş çündə yaxşı gün olacaq. Qeyri-adi, heyrätamiz şeylər seçə bilərsiniz. Sizi və yaxınlarınızı nəyin sevindirəcəyini tez başa düşəcəksiniz. Axşam yaxınlarınızdan biri ilə bağlı xoş xəbərlər vəd edilir. Ehtimal ki, ailə üzvlərinizlə bağlı vacib xəbər alacaqsınız. Qohumlarınızın dəstəyi ilə çoxdan ki planlarınızı reallaşdıra biləcəksiniz. Ancaq gün mübahisəsiz ötüşməyəcək. Bütün vacib qərarları sərbəst versəniz fadasını görərsiniz. Dolça. Uzun müddət başlamağa cəsarət etmədiyiniz işlərin öhdəsindən gəlmək təəccüblü dərəcədə asan olacaq. İntuisiyanız sizə necə hərəkət edəyəcəyinizi söyləyəcək və istədiyiniz nəticəni çox tez əldə edəcəksiniz. Ətrafınızdakı insanlar sizi dərhal dəstəkləməyəcək və işlərinizə müdaxilə də etməyəcəklər. Ciddi fikir ayrılıqları və mübahisələr üçün əsas olmayacaq. Günün sonunda həm haqlı olduğunuzu etiraf edəcək. Gün gələcək haqqında düşünmək və planlar qurmaq üçün münasibdir. Yaxın gələcəkdə nə etmək lazım olduğunu başa düşəcəksiniz. Yəqin ki, işlə bağlı düzgün qərarlar verəcəksiniz. Şəxsi həyatda vacib və xoş dəyişikliklər olacaq. Bürcün nümayəndələrinə günün hadisələri sevindirəcək. Gün qonaq qəbulu, evdə şənlik keçirmək üçün münasib hesab olunur. Dolçaqlar həvəslə ev işlərlə məşğul olacaq, övladlarına vaxt ayıracaqlar. Balıq. Bu gün başqalarının mükəmməl başa düşəcəksiniz. Əvvəllər yola getmədiyiniz insanlarla asanlıqla ümumi dil tapacaqsınız. Çox sevinəcəyiniz xoş görüşlər, tanışlıqlar mümkündür. Həm şəkildən daha tez-tez diqqət mərkəzində olacaqsınız və şübhəsiz ki, bundan həzz alacaqsınız. Bəlkə də dostluq və ya romantik münasibətlərin başlanğıcı baş tutacaq. Gözlənilməz mənbələrdən maliyyə vəsaitlərinin daxil olması istisna edilmir. Böyük alışlar planlaşdıra. Özünüz və ya yaxınlarınız üçün yaxın gələcəkdə alacağınız şeyləri seçə bilərsiniz. O qədər də ürəkaçan gün deyil. Məqsədə çatmaq şansınız olacaq, amma bu asan başa gəlməyəcək. Yaxınlarla münasibətiniz də qaydasında olmayacaq. Kompromisa getməyi bacarsanız, gün daha uğurlu olar. Şəxsi müstəvidə çoxdan ki arzunuza çatacağınız da istisna edilmir. Kanala abone olup beğenmeyi unutmayın. Hemçinin fikirleriniz bizim için çok önemlidir.